Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugün Azərbaycandakı ictimai-siyasi vəziyyətdən danışacaq. Qonağım Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəylidir. Gültəkin xanım, hoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətinizə görə. Gültəkin xanım, noyabrın 17-si nə baş verdi? Hakimiyyət nəyə görə bu dərəcədə çəkinir, qorxur? Əslində, noyabrın 17-si baş verən proses dərin bir prosesin deməli, dalğasıdır, işarətçisidir. Əsas hədəf Azərbaycan müxalifətinin əlindən, Azərbaycan vətəndaş cəmiyyətinin əlindən sərbəst şəkildə ziyarət edə bildiyi, sərbəst şəkildə hərəkət edə bildiyi son məkanı da almaqdan ibarətdir. Yəni, öncə müxalifətin əlindən qərargahlar alındı. Bilirsiniz ki, Milli Şuranın da, Xalq Cəbhəsi Partiyasının da qərargahı yoxdur. Xalq Cəbhəsinin sonuncu qərargahı partladılıb, ondan daha öncəki qərargah qaynaqlanıb və s. Sonra Milli Şuranın ümumiyyətlə iclaslarını keçirmək üçün deməli, ofis kirayələmək, hansısa müvəqqəti olaraq 1 saat, 2 saat başqa təşkilatların ofisində deməli, tədbirlər keçirmək hüququ əlindən alındı və bilirsiniz ki, məsələn, bizim belə tədbirlərimizə görə o təşkilatlar cəzalandılar. Daha sonra bizimlə əməkdaşlıq edən və bizə öz deməli, ofislərini verən, hətta bizə yaxın çevrələr, yəni Milli Şuranın üzvü olan, Milli Şurayla yaxın əməkdaşlıq edən şəxslər də buna görə cəzalandırdılar və demək olar ki, bu çevrə qapadıldı. Kütləvi tədbirlərin keçirməsi ilə bağlı da Azərbaycanda yalnız bir məkan müxalifətə tanınır, məhsul stadionu tanınır və məhsul stadionunda da hansı şəraitin olduğunu hər biriniz gözəl anlayırsınız. Yəni, üst tanıma kameraları, polis əhatəsi, polis nəzarəti, ora daxil olan insanlara, mitinglərdə iştirak edən insanlara sonradan hansı təzyiqlər edilir, hansı onlar məhrumiyyətlərlə üzləşirlər. Biz bilirik ki, bu insanların təşkilatçılardan söhbət gedir xüsusilə. Hətta iştirakçılar arasında da işdən çıxarılanlar, ailə üzvlərinə təzyiq edilənlərin sayı yüzlərlədir və beləliklə şəhidlər xiyabanını ziyarət bu yeganə imkan idi ki, orada hakimiyyətin addım başı üst tanıma kameraları qoyub, yəni onlar axı şəhidlər xiyabanının girişinə üst tanıma kamerası qoya bilməzdir. O kameranı qoyub deməli müxalifətçilərin kimliyini bildirməmək üçün, müəyyənləşdirməmək üçün bizim əlimizdə olan yeganə imkan idi ki, biz ora yığışırıq və bəzən 500 nəfər, bəzən daha çox 2000, 3000, 4000 insan ziyarətə gedirik və şəhidlərimizə öz ehtiramımızı ifadə edirik. Əslində, biz heç vaxt şəhidlər xiyabanında siyasi tədbir keçirməmişik, sadəcə ziyarət etmişik, şəhidlərin məzarı üzərinə gül buraxmışıq, onlara deməli, hörmət və ehtiramımızı ifadə etmişik, fatihə vermişik və s. Yəni, bu kimi yerlərdə, bu kütləvi məzarlıqlarda, şəhidlər xiyabanında necə davranmaq lazımdırsa, o cür də davranmışıq. Ancaq görünür, hakimiyyəti bu da narahat edir ki, 1000 nəfər, 2000 nəfər, 3000 nəfər hakimiyyətin razılığı olmadan, sərt iştirakı olmadan, deməli, müdaxiləsi olmadan bir yerə toplaşa bilsin və bu son imkanı da bizim əlimizdən almaq istəyirlər. Və onu da nəzərinizə çatdırım ki, bu axı birinci belə hadisə deyil, yəni bu Şəhidlər Xiyabanında 17 noyabrda baş verənlərə gətirən yolun üzərində çoxlu belə məqamlar var. Məsələn, son illər, hər ildən elə Şəhidlər Xiyabanında Milli Şuranın, ümumiyyətlə, müxalifətin yürüyüşünün qarşısında məhdudiyyətlər yaranıb. Biz bir neçə polis kardonunu keçərək o xiyabana daxil olmaq məcburiyyətinə qalmışıq. 2014-cü ildə xiyabanın özündə deməli, əkil apardığımız üçün deməli, polis müdaxilə etdi və bildirdi ki, şəhidlərin üzərinə deməli, müxalifət əklili qoya bilməz. O, onun üstündə yəni, qarşı durma yarandı orada. Elə bu ilin yanvar ayında Şəhidlər Xiyabanını biz ziyarət etməli, şor olaraq Şəhidlər Xiyabanını ziyarət etmək istəyərkən, polis müdaxiləsi ilə üzləşdik. Xatırlayırsınızsa, deməli, keçmiş Əzizbəyev heykəli yerləşən ərazidə yolumuzu kəsdilər və bildirdilər ki, sizin Şəhidlər Xiyabanına girişinizə icazə yoxdur, qadağa var və Şəhidlər Xiyabanı 6-ya qədər, saat 6-ya qədər bağlı olacaq. Biz müqavimət göstərdik, biz həmin yeri tərk etmədik və o zaman çox idi. Açığını deyim ki, 3000, bəlkə də biraz çox Milli Şura və fəal Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü həmin tədbirdə iştirak edirdi və o zaman polislə qarşı durma yaranan andan deməli, Milli Şuranın rəhbərləri, liderləri, hörmətli Cəmil Həsənli, hörmətli Əli Kərimli canlı yayımla deməli, Azərbaycan Xalq
xalqına müraciət etdi, ictimaiyyətə müraciət etdi və oradakı proseslər canlı olaraq yayımlandı. Və görünür, bu da hardasa hakimiyyətin biraz geri çəkilməsinə səbəb oldu. Artıq proses ictimailəşmişdi, insanlar anlayırdılar ki, bu nə deməkdir. Və buna görə də bir saat orada qarşı durmadan sonra polis yenə də müəyyən maneələrlə yolumuzu açmalı açdı və biz Şəhidlər Xiyabanı ziyarət etdik. Və sonuncu, bu 17 noyabrdan öncəki sonuncu hadisə Xocalı şəhidlərinin deməli, abidəsini ziyarət edərkən baş vermişdi bu il yanvar, fevral ayının 26-sında. Bütün yollar bağlanmışdı. Mən şəxsən tıxacda qaldığım üçün gəlib həmin tədbirə çata bilmədim. Bütün yollar istisnasız olaraq ətrafda bağlanmışdı. O tədbirə çatan insanlar çox böyük məhrumiyyətlərə olaraq çatmışdılar və o deməli, heykəlin qarşısında, Xocalı şəhidlərin ocaldılmış abidənin qarşısında Milli Şuranın rəhbərlərini iki kəlmə o hadisə ilə bağlı danışmaq şansı belə tanınmadı. Onlar çox əziyyətlə, çox böyük çətinliklə, yəni orada şəhidlərlə öz deməli şəhidlərin ruhuna öz hörmət və ehtiramını ifadə edə bildilər. Beləliklə addım-addım Azərbaycan hakimiyyəti elə bir situasiya yaratdı ki, ölkədə artıq müxalifətin 1000 nəfər olaraq, 500 nəfər olaraq bir yerə toplaşaraq hətta Şəhidlər Xiyabanını ziyarət etmək haqqı belə yəni əlindən alınmalı idi. Yəni bu proseslər bu istiqamətdə cərəyan edirdi, bu istiqamətdə gedirdi və 17 noyabrda baş verənlər də bunun əyani sübutudur. Mən həmin hadisə baş verən günü dərhal, yəni hələ Cəmil Həsənli, Əli Kərimli saxlanılmışdılar, onlar Səbail rayon polis şöbəsində idilər. Mən canlı yayıma çıxdım Azadlıq radiosundan və orada Natiq Ədilovun efirində və orada onlara suala cavab olaraq bildirdim ki, mən birbaşa Şəhidlər Xiyabanına gəlmişdim və bizim liderlərin biraz daha uzaq məsafədən Fəxri Xiyabanın qarşısından Şəhidlər Xiyabanına gəlmək planını haqqında, yəni belə planı dəyişməsinə bağlı məlumatım yox idi. Mən bunu nə üçün deyirdim? Çünki mən onlarla əlaqə saxlamamışdım və gerçəkdən sonra məlum oldu ki, onların gerçəkdə belə bir planı olmayıb. Onlar niyə məhz həmin əraziyə gəlmək zorunda qalıblar? Çünki bir neçə saat əvvəldən Şəhidlər Xiyabanı mühasirəyə alınıb, saat 2-dən etibarən xalq cəbhəsinin fəallarına qarşı təzyiqlər başlanıb, onları avtobuslara doldurub o yerlərdən uzaqlaşdırmağa çalışıblar və dərhal Əli Kərimli, Cəmil Həsənli həmin vaxt bir yerdə olublar. Onlar bilirsiniz, daha öncə mətbuat mərkəzində tədbirdə iştirak edirdilər və onlara bu xəbər çatan kimi ki, cəbhəçiləri, Milli Şura fəallarını avtobuslara doldurub zorakılıq tətbiq etməklə Şəhidlər Xiyabanından uzaqlaşdırırlar. Onlar dərhal həmin yerə gəliblər. Yəni əgər bu hadisə insident baş verməsəydi, biz Şəhidlər Xiyabanının özündə toplaşacaqdıq. Şəhidlər Xiyabanının özündə görüşəcəkdik. Çünki biz zaten yürüş keçirmək niyyətində deyildik. Biz fikir keçirmək niyyətində deyildik. Aksiya biz sadəcə olaraq ziyarətə gedirdik və həmişə olduğu kimi hökumət bizim qarşımıza maneə yaratmırsa, biz birbaşa Şəhidlər Xiyabanının özünə gəlib orada ziyarət edirik. Amma bizim bu haqqımız əlimizdən alındığı üçün cəbhəçilərə, Milli Şura üzvlərinə qarşı kütləvi zorakılıq, hücumlar olduğu üçün, yəni onları o ərazidən uzaqlaşdırmaq məqsədidir. Onu da deyim ki, yəni zorakılıq deyəndə polislər güc tətbiq ediblər, amma aşırı güc nə mənada dubinkalar olmayıb, yəni xüsusi ağır xəsarətlər yetirilməyib. Yəni bu da bir yəqin ki, bu hər mənfi cəhətləri deyəndə bunu da demək lazımdır, amma istənilən halda onlara zor tətbiq edilib, istənilən halda onların doğal haqqları əllərindən alınıb və xüsusilə bilirsiniz, Azərbaycan vətəndaşları üçün öz şəhidlərini ziyarət etmək haqqının tanınmaması, bu haqqın əlindən alınması bu hər bir hakimiyyət üçün utanc verici bir hadisədir. Və xüsusilə də xalq cəbhəsinə qarşı bunu etmək, mən hesab edirəm ki, bu ümumiyyətlə əndazəyə sığmayan hərəkətdir. Ən az ona görə ki, xalq cəbhəsi Azərbaycanın azadlığı uğrunda minlərlə şəhid verən təşkilatdır və bugün həmin təşkilata şəhidini ziyarət etməyə qadağan etmək istəyirlər. Bugün Azərbaycan xalqına əziz gündə Sovetlər Birliyinin sübutuna aparıb çıxaran, SSR-i boyda bir imperiyanın çöküşünə gətirən bir proseslərin başlanğıcının 30 illik yubileyində Azərbaycan xalqına onun şəhidini anmağa qadağan edirlər. Çünki bildirirlər ki, Əli Kərimli məhkəməsində bildirirlər kimi, orada turistlər ziyarət edirlər. Yəni, əvvəla orada turist olmayıb. Mən çünki birbaşa Şəhidlər Xiyabana gəldiyim üçün gözümdən görmüşəm oradakı vəziyyəti. Şəhidlər Xiyabanda heç kim olmayıb, turist olmayıb, dövlət tədbiri də olmayıb. Və digər bir tərəfdən o şəhid mənim şəhidimdir. O şəhid mənim xoşbəxtliyim uğrunda, mənim balamın gələcəyi uğrunda canını qurban verib. Siz nə vaxtsa Azərbaycanda hansısa bir ərəb turistinin Şəhidlər Xiyabanını ziyarət etməsini
görmüsünüzmü və ya bu nə dərəcədə aktualdır? Digər bir tərəfdən, yəni biz indi bayram günlərində, əziz günlərimizdə xalqımızın adətinə uyğun olaraq şəhidlərimizi, həyatda olmayan doğmalarımızı ziyarət etmək əvəzinə şəhidlər xiyabanına gələn ərəb turistlərinin ziyarətini mi kənardan müşahidə etməliyik? Yəni bu absurddur. Bir daha deyim ki, Azərbaycan hakimiyyətinin bu addımı heç bir mənəviyyat prinsiplərinə, heç bir mənəviyyat normalarına uyğun addım deyil və eyni zamanda onu da deyim ki, Azərbaycanın milli maraqlarına zərbə vuran bir addımdır. Çünki söhbət ermənilərin, Ermənistanın bugün dünya birliyi ilə bütövləşdiyi bir vaxtda, ermənilərin Azərbaycanın Ağdam rayonunun Şelli kəndində orta məktəb binası istifadəyə verdiyi bir vaxtda Azərbaycan müxalifətinə öz şəhidlərini ziyarət etmək qadağasından gedir və bu hər bir hakimiyyət üçün, hakimiyyətə üçün utanc verici bir haldır. Yaxşı sualdır və əslində bu sual çoxlarını narahat edir. Biz də məhsul stadiona qapanıb qalmaq niyyətində deyilik. Biz də anlayırıq ki, bilirsiniz, bəlkə də məhsul stadionu o qədər qorxunç bir yer deyil, o qədər uzaq bir yer deyil. Əslində, Yasamalı rayonu şəhərin kifayət qədər mərkəz bir rayonudur. Ətrafda, deməli, çox saylı binalar var, yaşayış binaları, yəni yaşayış rayonudur. Və bu baxımdan metro stansiyasının, Şəkilə metro stansiyasının yaxınlığında yerləşir. Bu baxımdan, yəni o təqdim olunduğu qədər də pis bir yer də deyil, pis bir stadion da deyil. Yəni orada şərait də o qədər də pis deyil. Düzdür, könül istərdi ki, daha yaxşı şərait olsun. Ancaq bilirsiniz, biz o stadionu doldurmayana qədər hakimiyyət bizə başqa yer verməyəcək. Əgər kimsə o stadiondan çıxmaq istəyirsə, onda biz əl-ələ verib o stadionu doldurmalıyıq. Axı, bugünə qədər biz o stadionu doldurmuruq. Biz Azərbaycan xalqı olaraq, Azərbaycan cəmiyyəti olaraq ən yaxşı halda maksimum deyə 15 min adam çıxara bilərik o stadionu. Amma bu stadionun tutumu 30 mindir, 30 minin üzərindədir. Nə vaxt ki, 30 min, 40 min insan məhsul stadionuna toplaşacaq, məhsul stadionu kükrəyib daşacaq, məhsul stadionunda insanlar Azərbaycan xalqının o yumruğunu göyə uzanmış yumruğunu görəcəklər və Azərbaycan xalqı öz haqqını tələb edəcək. O zaman mən əminəm ki, Azərbaycan hakimiyyəti də üstlənən heç bir hakimiyyət də bunun qarşısına duruş gətirə bilməz və Azərbaycan deməli xalqına daha geniş məkanlar verəcək, daha toplaşmaq üçün daha yaxşı fürsətlər tanıyacaq. Ancaq bu gün biz əgər o stadionu hətta doldura bilmiriksə, biz məhsul stadionundan çıxmağı haqqında danışmağımız bir balaca mənə elə gəlir ki, məntiqsiz də deyə bilmərəm, çünki əslində Azərbaycan hakimiyyətinin borcudur, istənilən hakimiyyətin borcudur. Ölkədə bir stadion yox, bir neçə belə imkan olmalıdır, amma biz bilirik ki, biz demokratik bir rejimdən üz-üzə deyilik. Biz bilirik ki, biz insan haqlarını hörmət edən bir deməli idarə etməklə üz-üzə deyilik. Çox sərt avtoritarizm şəraitində yaşayırıq. Sərt avtoritar idarə etməklə üz-üzəyik və bu baxımdan xalqın gücünü görməyincə hakimiyyət geri addım atmayacaq. Sosial şəbəkələr hiddətli statuslarla, etirazlarla doludur. Ancaq real həyatda adi bir sorğu da keçirəndə biz 10 nəfərdən 9-u deyir, mən bu siyasətə qarışmıram və ümumiyyətlə cavab vermir. Necə düşünürsünüz, xalqın bu qorxusu nədən və kimdən gəlir? Siz özünüz öz sualınıza düzgün cavab verdiniz. Məsələ qorxudadır. Mən də bir dəfə sosial şəbəkə üzərindən, yəni öz Facebook səhifəmdə sorğu keçirmişdim. Təbii ki, bu peşəkar sorğu deyildi, elmi sorğu deyildi. Sadəcə bir nəbz yoxlanışı idi, cəmiyyətin mövqeyini, yanaşmasını öyrənmək cəhdi idi. Çünki bizim əlimizdə bilirsiniz, obyektiv sosioloji sorğu aparmaq imkanları yoxdur və biz cəmiyyətdə əhval-ruhiyyəni öyrənmək üçün yalnız sosial şəbəkənin imkanlarından istifadə edə bilərik. Yəni, sosial gərginliyində, sosial münasibətlərində yeganə obyektiv indikatoru hal-hazırda sosial şəbəkələrdir. Və məhz ona görə də mən də sosial şəbəkə üzərindən bir sorğu keçirdim və yenə də bəlli oldu ki, sorğuda iştirak edənlərin hardasa 60%-ndən
yuxarısı artığı bildirdilər ki, cəmiyyəti susmağa məcbur edən səbəb qorxudur. Niyə bugün, o məqamı çox düzgün qeyd etdiniz, niyə bugün sosial şəbəkədə insanlar qəzəb püskürürlər, hiddət püskürürlər, amma həmin insanlara küçədə mikrofon uzatsaq, onlar ən yaxşı halda deyəcəklər ki, məmurlar pis işləyir, məmurları dəyişmək lazımdır. Əksər hallarda da deyəcəklər ki, biz siyasətə qarışmırıq. Çünki insanlarda qorxu var. Sosial şəbəkədə anonim yazılar yazmaq daha az risklidir, daha az cəsarət tələb edir. Düz Azərbaycan şəraitində bunun özündə riski var. Çünki bizim ölkəmizdə deməli Facebook məhbusları var, like məhbusları var. Elə sadəcə Fuad Qəhrəmanlının nümunəsi yetərlidir. Adam bir Facebookda yazdığı bir statusuna görə, bir cümləsinə görə və sonradan məhkəmədə məlum oldu ki, o cümləni yazmamışdı. Onu sonradan əlavə ediblər onun statusuna. 10 il azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. Digər tərəfdən biz heç tanımadığımız insanlar var ki, onlar sadəcə Cəmil Həsənlinin, Əli Kərimlinin statuslarını bəyəndikləri üçün inzibati cəza alıblar. Düzdür, hökumətimiz sağ olsun, onlara qarşı hələ cinayət işi açmayıb, daha humanist davranaraq inzibati deməli cəzalarla kifayətlənib. Amma bu insanlar həbs yaşayıblar. Bu insanlar bir ay, bəziləri iki ay, bəziləri 15 gün buna görə məhrumiyyətlə üzləşiblər. Bu baxımdan yəni insanların qorxusu ciddidir. Həm də bilirsiniz, bax, bu günlərdə nələr, bax, elə dünən sıra gün ölkədə baş verənlər sizin sualınıza ən gözəl cavabdır. Bloger Məhəmməd Mirzəli adlı bir blogerin hakimiyyəti tənqid edən fəaliyyətinə görə, düzdür, onun fəaliyyəti kimisə xoşuna gələ bilər, onun üslubu kimisə xoşuna gələ bilər, kimisə xoşuna gəlməyə bilər. Yəni, təbii ki, bunu heç kim mübahisə etmir və heç kim demir ki, Azərbaycanın xaricində fəaliyyət göstərən blogerlərin bütün addımları yaxşıdır. Yəni, elə məsələlər var ki, mən onu ifrat hesab eləyirəm, mən də onu şəxsən bəyənmirəm. Amma bu insanın ailəsində hansı zülmlər olub? Bu insanın atası da, bacısının həyat yoldaşı da, digər qohumları da dəfələrlə polis idarəsinə aparılıblar, onlara təzyiqlər olub və bir neçə gün bundan əvvəl onun deməli, bacısının həyat yoldaşını yenidən həbs ediblər. Səhv etməmsə artıq üçüncü dəfə həbs ediblər. Yəni, bir insanın mövqeyinə görə onun ailə üzvləri, onun doğmaları niyə bu qədər sərt formada cəzalanır? Bax, cəmiyyəti qorxudan bu səbəblərdir. Cəmiyyət buna görə qorxur və ya mitinglərdə iştirak edən insanlar var, nümunələr var. Məsələn, ad çəkməyəcəm konkret, çünki o insanların adlarının burada səslənməsini istəməklərinə əmin deyiləm. Elmlər Akademiyasının bir əməkdaşının mitingdə iştirak etdiyinə görə ailəsinin 5-6 üzvü işdən çıxarılmışdı. Məsələn, səhv etmirəmsə, 2016-cı ilin mitinglərindən söhbət gedirdi. Yəni, bacıları, qardaşları, yaxın qohumları, insanları qorxudan bu səbəblərdir. Yoxsa hər bir şəxs anlayır ki, vəziyyət ürəkaçan deyil. Yəni, hətta inandırım sizi, o hakimiyyətin troll ordusu özü belə, nə qədər belə deyək də, şəxsiyyətsizlik kompleksi yaşasalar da, nə qədər yəni, normal insanın özünə rəva bilmədiyi addımlar atsalar da, hətta inandırım sizi, onların da 90%-ı başa düşür ki, ölkədə durum nə qədər acınacaqlıdır, insanlar səfalət içindədirlər, insanlar hər gün ədalətsizliklə, zülmlə qarşılaşırlar və ən azı maddi vəziyyətlərində, ailələrinin durumlarında onlar hiss eləyirlər ölkənin vəziyyətini. Çünki onların özləri də yəni 200-300 manatı çalışmağa zorunda qalan insanlar aydındır ki, özü bu cür çalışmağa zorunda qalan insanlar aydındır ki, bunu xoş günlərindən etmirlər. Vəziyyət çox acınacaqlıdır, amma hələ ki, xalqımız görünür qorxunun xofu kütləvi şəkildə deməli, adlatmaq, onun öhdəsindən gəlmək, ona qalib gəlmək gücündə deyil. Amma mən əminəm ki, bu bir gün mütləq baş verəcək. Yəni, həm dünyada ümumiyyətlə zəif xalq yoxdur, aciz xalq yoxdur. O xalqları ümumiyyətlə aciz hesab edən hakimiyyətlər ola bilər, onlar da yanılırlar. Digər bir tərəfdən mən 88-ci ildə dünyanın ilin xalqı elan etdiyi bir xalqımı zəif xalq hesab edə bilmərəm. Sadəcə ola bilsin ki, görünür, xalqın da özünə görə müəyyən hesablamaları var, müəyyən o doyma nöqtəsi var. Amma mən hiss edirəm ki, o xalqımız o doyma nöqtəsinə çox yaxınlaşıb. Kütəkin xanım, müxalifətdə nəyə görə birlik yoxdur? Biz bu noyabrın 17-sində də Qarabağ mitingədə bunun şahidi olduq və belə bir sosial şəbəkədə yenə deyim ki, belə bir fikirlər var ki, Axı CHP və Milli Şura monopoliya yaradıb müxalifətdə. Sizin buna münasibətiniz?
Bilirsiniz, əslində bu fikirlərdə müəyyən dərəcədə ədalət payı var. Bəli, biz monopoliya yaratmışıq və bu monopoliya kifayət qədər ciddi monopoliyadır. Nəyə monopoliyadır? Bayaqdan danışırıq ki, adi bir tənqidə görə insanların ailələrinə qarşı hansı təzyiq və təqiblər həyata keçirilir. Doğrudan durum çətin, ağırdır. Yəni, ölkəmiz siyasi məhbusların sayına görə Avropanın lideridir. Dünən bəlli olub ki, Özbəkistan belə siyasi məhbus yoxdur artıq bu ölkədə və Avropa Birliyi buna görə Özbəkistana xüsusi təşəkkürünü bildirib və Özbəkistanda baş verən islahatları çox müsbət dəyərləndirib, bu ölkənin düzgün yolda olduğunu qeyd edib və Özbəkistan Xarici İşlər Naziri buna cavab olaraq əksinə bildirib ki, bizim hələ görməli çox işlərimiz var. Biz hələ bununla kifayətlənə bilmərik. Biz ölkəmizi Avropa standartlarına, Avropa demokratiya və insan haqları standartlarına yaxınlaşdırmaq üçün çox işlər görməliyik. Və Özbəkistanın belə Avropaya yaxınlaşdığı bir vaxtda Azərbaycan hakimiyyəti nələr edir? Azərbaycan hakimiyyəti, məsələn, çox rahatlıqla Avropada bir çox demokratiya indekslərinə görə çox öndə olan, qısa bir müddətdə böyük yol dəf edərək önə çıxan Gürcüstanın paytaxtında, o paytaxtın düz mərkəzində bir azərbaycanlı jurnalistin, məsəl üçün, başına qara torba keçirir, onu oğurluyur, söhbət Əfqan Muxtarlıdan gedir. Deməli, Gürcüstan sərhəddindən, Gürcüstan gömrük xidmətinin gözü qarşısından keçirir, Azərbaycan sərhəd xidməti və gömrük xidmətinin gözü qarşısından keçirərək Azərbaycana gətirir. Yəni, müqayisədə başa düşə bilirik ki, yəni bu nə dərəcədə dəhşətli bir vəziyyətdir. Özbəkistan hansı istiqamətdə gedir, Azərbaycan hansı istiqamətdə gedir? Azərbaycan, elə bax, Özbəkistanın Avropa Birliyi ilə inteqrasiya xətti götürdüyü bir vaxtda Azərbaycan şəhidlər xiyabanını ziyarət etməyi ölkənin aparıcı müxalifət qüvvələrinə qadağan edir. Yəni, ölkədə bu dərəcədə ağır, repressiv bir durum var, çətin bir vəziyyət var və belə vəziyyətdə hakimiyyətə qarşı gerçək, oponentlik etmək heç də hər siyasi qüvvənin hünəri deyil. Hər siyasi xadimin, hər siyasətçinin cəsarəti və hünəri deyil. O baxımdan bu cəsarəti özündə tapa bilən insanlar çox azdır. Yəni, sona qədər bu məsuliyyəti öz üzərinə götürməyi bacaran, sona qədər hakimiyyət qarşısına duruş gətirə bilən insanlar azdır. Biz çox istəyərdik ki, belə insanların sayı çox olsun. Belə insanların sayı nə qədər çox olacaqsa, bizim məsuliyyətimiz bir o qədər azalacaq. Məsələn, adi bir misal deyim, Əli bəy Cəmil müəllim həbs olunanda mən heç vaxt olmadığım qədər böyük bir məsuliyyət yükü hiss eləyirdim üzərimdə, böyük bir gərginlik keçirirdim üzərimdə. Çünki liderlər həbsdədir, geridə biz qalmışıq. Milli Şuran Koordinasiya Mərkəzinin üzvləri qalıb və bilirəm ki, Koordinasiya Mərkəzimizin hər bir üzvü o gərginliyi həmin anlarda yaşadı, o stresi həmin anlarda yaşadı, çünki böyük məsuliyyətdir. Və nə qədər çox insan sənin məsuliyyətini paylaşırsa, nə qədər çox insan hakimiyyətə qarşı sərt, ardıcıl, prinsipial mübarizə aparırsa, bu həm də repressiyalardan daha çox sığorta deməkdir. Bu həm də təzyiqlərdən daha çox müdafiə deməkdir. Biz istəyərdik ki, belə insanların sayı çox olsun, amma bilirsiniz, insanların əksəriyyəti buna duruş gətirə bilmirlər. İnsanların əksəriyyəti, xalq cəbhəsinin 16 siyasi məhbusu var hal-hazırda müxtəlif cinayət ittihamları ilə həbsdə yatan. Əli Kərimlinin müavinləri, Gözəl Xanım Bayramlı, Fuad Qəhrəmanlı, Seymur Həzif həbsdədir. Qarabağ qazisi Asif Yusifli həbsdədir. Çox sayılıq, deməli, digər cəbhəçilər, cəbhəçi bizim dostlarımız həbsdədir. Məsələn, deməli, Ruslan Nəsirli, Babək Həsənov və onlarla bir yerdə həbs olunan üçüncü şəxs Agil Məhərrəmli. Bu insanlar eyni zamanda keçmiş cəbhə fəalı Qədəbəy rayonu keçmiş icra başçısı Salih Rüstəmli və onun qardaşı oğlu Vidadi Rüstəmli. 5 nəfər insana bugünə qədər, may ayında həbs olunublar, mayın 8-i həbs olunublar. Bugünə qədər bu insanlara ailələri ilə görüş imkanı verilmir. Azərbaycanda 2 nəfəri öldürən ağır cinayətkara bu haqq verir, tanınır. Azərbaycanda deməli residivist cinayətkarlara bu haqqlar tanınır. Ancaq vətən xainlərinə az qala bu haqqlar tanınır. Ancaq Azərbaycanda, deməli, gürünc bir ittihamda güya kimdənsə pul gətirib Əli Kərimliyə $500, $300 pul verməkdə ittiham olan insanlara bütün prosessual normalara zidd olaraq, Azərbaycan qanunvericiliyinə zidd olaraq, Avropa konvensiyasına zidd olaraq bu haqlar tanınmır. Və belə bir şəraitdə bu mübarizədə öndə olmaq asandırmı?
Və o baxımdan sizin dediyiniz monopoliya bizim yaratdığımız monopoliya deyil. Bu, təbii bir monopoliyadır. Bu, hakimiyyətin öz sərt repressiyaları ilə, öz sərt təzyiq siyasəti ilə, öz, deməli, milli şuru üzlərinə, cəhbi üzlərinə yaşatdığı məhrumiyyətlərlə yaratdığı bir monopoliyadır ki, hər kəs o cəsarəti özündə tapa bilmir, hər kəs o hünəri özündə tapa bilmir. Ona görə də bir çox hallarda kənardan elə görünür ki, Milli Şura deməli, mübarizədə yalnız monopoliya yaradır. Əksinə, biz istəyərdik ki, bizim yanımızda çindaşlarımız daha çox olsun, bizə mənəvi dəstək verən insanlar, siyasi dəstək verən təşkilatlar daha çox olsun, amma biz bilirik, yəni vaxtaşırı belə nümunələr olub ki, başqa təşkilatların nümayəndələri olub ki, onlar fəallıq göstərmək istəyiblər, həbslər nəticəsində geri çəkiliblər və s. və ilaxır. Yəni, bu Azərbaycanın acı reallığıdır və nə yazıq ki, vəziyyətdə oradan da belədir. Son günlərin ən qalmaqallı məsələsi Abil Məhərrəmovun təyyarə məsələsidir. Bildiyimiz kimi, onun oğlu İspanyadakı səfirimizdir. Ölkəni xaricdə təmsil etmiş bir insan kimi. Necə düşünürsünüz, onun da bu qalmaqallı adı keçirsə, nəyə görə ona qarşı bir tədbir həyata keçirilmir? Bu çox ağrılı bir sualdır. Yəni, ölkədə iki sahə var ki, iki sfera var ki, ölkə nə qədər yəni, korrupsiya bulaşsa da belə, nə qədər idarə etmə qüsurlu olsa belə, bu sahələrdə maksimum təmizlik olmalıdır. Çünki bunu dövlətin maraqları tələb edir. Birincisi, xarici siyasət sahəsidir. Çünki xarici siyasətdə təmsil olunan, xarici siyasət dairəsində işləyən insanlar, Xarici İşlər Nazirliyi əməkdaşları ölkəmizi xaricdə təmsil edən insanlardır və onların səviyyəsinə görə, onların dünya görüşünə, davranışlarına, fəaliyyətinə görə ölkəmiz haqqında xarici ölkələrdə fikir formalaşır. İkinci sahə xüsusi xidmət orqanlarıdır. Yəni, xüsusi xidmət orqanlarında yalnız təmiz, ölkəsinə bağlı əqidəli insanlar işləməlidir ki, ölkənin təhlükəsizliyi yemin əllərdə olsun, etibarlı əllərdə olsun. Təəssüflər olsun ki, Azərbaycanda Milli Təhlükəsizlik Nazirliyi son 10 ildən, xüsusilə 10-15 il ərzində belə deyək də, OBXS qurumuna çevrildi. Orada daha çox dövlət maraqları, dövlət təhlükəsizlik maraqları yox, pul maraqları, korrupsiya maraqları önə çıxdı və buna görə də ölkəmizin təhlükəsizliyinə çox ciddi təhdidlər yarandı, çox ciddi zərbələr yarandı və mən əminliklə deyirəm ki, hələ biz o zərbələrin fəsadlarını hiss edə bilərik. Azərbaycanda bugün bəlkə də o şəbəkə qurmayan xarici qüvvə yoxdur. Yəni, vəhabilərdən tutmuş başqa ölkələrin təmsilçilərinə qədər biz bilirik ki, onlar gizli şəbəkələr yaradılar və bu, təbii ki, çox təhlükəli haldır. Xarici siyasət idarəsində vəziyyət bundan da betərdir. Çünki xaricilər idarəsində təmsil olan insanları, əgər biz analizini aparsaq, təhlilini aparsaq, görərik ki, mütləq kimlərin sövlatlarıdır. Mütləq kiminsə vəzifəli şəxsin ya qardaşıdır, ya oğludur, ya bacısıdır, ya yaxın ailə üzvləridir və bu insanların təyinatı zamanı onların şəxsi keyfiyyətlərinə, onların savadına çox az önəm verilir. Məsələn, bugünlərdə deməli, Stokholmdan, İsveçdən, Azərbaycanın İsveçrə krallığından, İsveç üzrəsəm krallığından, Norveç krallığında və Finlandiyadakı səfirini yeri çağırdılar. Bu da Norveçin Azərbaycanda səfirliyini bağlayıb Gürcüstana köçmək niyyətinə bir cavab idi. Bu, başqa bir söhbətin mövzusudur, başqa bir deyətdir, bir faciədir. Və o səfir geri çağırıldı, Adış Məmmədov. Mən o səfiri tanımırdım və sonradan mətbuatdan oxudum ki, bizim hörmətli şeyximizin, Şeyxül İslamın səhv etməmsə qızının həyat yoldaşıdır və yenə də mətbuatdan öyrəndim ki, bu adam Azərbaycan dilindən başqa heç bir dildə danışa bilmir. Təsəvvür edirsinizmi? Azərbaycanı, Avropanın ən aparıcı, ən mütərəqqi, bütün Avropaya nümunə ola bilən 3 ölkəsində, İsveçdə, Norveçdə və Finlandiyada təmsil edən səfir nə ingilis dilində danışa bilir, nə alman, nə fransız, nə heç rus dilində də danışa bilmir ki, bari onlara hansı bir formada rusça fikirlərini izah etsin. Yəni, bu ölkəmiz adına bir utanc verici haldır. Gələk bizim universitetin rektorunun deməli, başına gələn hadisələrə. Bilirsiniz, bu hadisələrə həm mən qəribə təzadlı hisslər yaşayıram o Abil Məhərrəmovdan bağlı mətbuata çıxan məsələləri. Bilmirsən güləsən, bilmirsən ağlayasan və mən bunu Facebookda statusumda da yazanda bir deməli mənim dostlarımdan biri Facebookdakı virtual dostlarımdan biri yazdı ki, Gültəkin xanım biz gərək Markdan xahiş eləyək xüsusi bir işarə çıxarsın. Yarı gülmək, yarı ağlamaq və o ancaq Azərbaycan istifadəçilərinin ixtiyarına verilsin. Çünki vəziyyət doğrudan elədir ki, bilirsiniz, bir tərəfdən bu İçki şeyxin təyyarəsində daşınır. Təsəvvür edirsiniz ki, şeyx və içki. Şeyxin təyyarəsi
kontrabanda yolu ilə ölkəyə deməli, şərab gətirilməsi prosesində iştirak edib. İkinci bir tərəfdən deyirlər ki, o təyyarənin özündə artıq içki məclisi qurulmuşdur. Yəni, şeyx olan təyyarədə içki məclisi qurulur və bunları təsəvvür etmək olarmı? Şeyx ölkənin... Bəli, ölkənin, deməli, nəinki ölkənin, bütün Qafqazın dini lideri və bunun təyyarəsi kontrabanda yolu ilə İspaniyadan Azərbaycana şərab daşımaq üçün qaçaq malçılıqda aktiv şəkildə iştirak edir. Digər tərəfdən, bunun olduğu məclislərdə insanlar içki içirlər, içkinin təsiri ilə deməli, özlərini itirirlər və özlərinə nəzarəti itirəndən sonra dava dalaşa çıxırlar və bu insanların arasında hətta millət vəkili var. Bu insanların arasında Azərbaycanın ən müqəddəs ali təhsil ocağı olan, Azərbaycanın ən belə deyək də bir ülvi bir təhsil ocağı olan Bakı Dövlət Universitetinin 19 il rektorluğunu etmiş, rəhbərini etmiş bir şəxs var. Biz Bakı Dövlət Universiteti mənim üçün həqiqətən müqəddəs bir yerdir. Bu hadisələrdən sonra Bakı Dövlət Universitetinin məzunlarının çox fikirlərini deməli mətbuatdan, sosial şəbəkələrdən oxudum. Mən 2 dəfə Bakı Dövlət Universitetinin məzunuyam. Bir şərqşünaslıq fakültəsini bitirmişəm, sonra bir də hüquqa daxil olub, bir də hüquq fakültəsini. Yəni iki qat mən bu təhsil ocağına bağlıyam. Və təhsilimi bitirəndən sonra, ilk təhsilimi elə bitirəndən sonra 21 yaşımda orada dərs deməyə başlamışam şərqşünaslıq fakültəsinə. Yəni mənim üçün çox ağrılı gəlir ki, təməli 1919-cu ildə hələ Böyük Məmməd Əmin Rəsulzadə tərəfindən qoyulmuş, bizim qurucu dədələrimiz tərəfindən qoyulmuş və bütün şərq dünyası üçün bir inqilab olan, görünməmiş bir hadisə olan, bir böyük nailiyyət olan universitet indi nə gündədir, hansı vəziyyətdədir ki, onun 19 il, onun rektorluğunu etmiş bir şəxsin adı Nobel siyahılarından gəlmir. Bu siyahlara iddiaçılar, bu mükafatı iddiaçılar siyahısından gəlmir. Dünyanın aparıcı, o kimya sahəsi üzrə mütəxəssisdir, kimya sahəsi üzrə aparıcı deməli, mükafatlarının nominatları arasından, qalibləri sırasından gəlmir. Onun adını biz nə ilə bağlı eşidirik? İspaniya polisi gəldi həmin deməli restoranı bastı və restoranda Bakı Dövlət Universitetinin rektoru və millət vəkilləri içkili vəziyyətdə dava törətmişdi. Və ya Abir müəllimin adını mətbuatdan biz son günlər nə ilə bağlı oxuyuruq? Restoranlar şəbəkəsi ilə bağlı. Yəni Mona Lisa restoranı, digər şəbəkələr, şərab biznesi və s. və ilaxır. Və məhz buna görə də bugün Bakı Dövlət Universitetinin reytingi çox aşağıdır. Bakı Dövlət Universitetinin də təhsilin səviyyəsi hətta ondan çox sonra yaranmış Azərbaycandakı bir çox təhsil ocaqlarından, məsəl üçün Qafqaz Universitetindən, keçmiş Qafqaz Universiteti var idi, məsəl üçün Xəzər Universitetindən, Ada Universitetindən, bunların hamısından hal-hazırda orada təhsilin səviyyəsi çox geri qalır və xüsusilə də qeyd etmək istəyirəm ki, rüşvətin səviyyəsi isə bütün digər təhsil ocaqlarından daha öndədir. Bu, təbii ki, bir xalq olaraq, bir millət olaraq hər birimizi utandırmalı olan hadisədir və ilk növbədə bilirsinizmi, mən Azərbaycan ziyalılarının bu məsələlərə biganəliyini anlaya bilmirəm. Çünki universitetə artıq yəni bu münasibətlər qədəm qoyursa, artıq bu münasibətlər Azərbaycanın ən müqəddəs təhsil ocağı səviyyəsində bu qədər çirkabla, bu qədər belə deyək də, çirkinliklə ortaya çıxırsa, bu artıq hər bir Azərbaycan ziyalısı üçün utanc verici bir hadisədir. Yəni, o universitetdə niyə bu hadisəyə ehtiraz edənlər yoxdur? Nə üçün uzun illər bunlara, bu hadisələrə göz yumublar? Nə üçün uzun illər bu hadisələrlə barışıblar? Və bütün bunlar yəni bir xalq olaraq, bir millət olaraq bizim qarşımıza çox çətin və çox ağır suallar qoyur. Son bir sualım, qısa olaraq imkan varsa buna da cavab verərdiniz. Zamirə Hacıyevanı siz cinayətkar yoxsa böyük oyunun qurbanı sayırsınız? Mən hüquqşünas kimi bu suala cavab verməliyəm. Mən Zamirə Hacıyevanı cinayətkar saya bilmərəm. Ən azı bir hüquqşünas kimi bunu mənə yəni peşəm, təhsilim qadağan edir. Çünki barəsində məhkəmənin qanunu qüvvəyə minmiş hökmü olmadan heç kimi cinayətkar saymaq olmaz. Zamirə Hacıyevaya qarşı cinayət ittihamı irəli sürülməlidir.
o məhkəmə, birinci instansiya məhkəməsində onun cinayəti sübuta yetirilməlidir. Hətta bundan sonra da ona mən cinayətkar deyə bilmərəm. Apellyasiya məhkəməsində onun deməli törətdiyi əməl qanunu qüvvəyə, əməllə bağlı o hökm qanunu qüvvəyə minəndən sonra mən Zamirə Hacıyevə cinayətkar deyə bilərəm. O baxımdan gəlin bu cinayətkar ifadəsini qoyaq kənara və bir siyasətçi kimi mən məsələyə münasibətimi bildirim. Heç şübhəsiz ki, Zamirə Hacıyevanın məsuliyyəti var. Zamirə Hacıyeva düzdür. O prosesdə birbaşa iştirak etmirdi, bankdan oğurluğu özü həyata keçirmirdi həyat yoldaşı. Ancaq əgər onun əlində 36 kart var idisə, bir bankın 36 kredit kartı var idisə, təbii ki, o xanım da bilməlidir ki, bu kimin pulunu xərcləyir. Deməli, anlamalıydı ki, söhbət Azərbaycan dövlətinin pulundan gedir. Və digər bir tərəfdən, yəni mətbuat bunu yazdı, dünya mətbuatı şokun içində şokdaydı. Yəni, bu nə qədər bir, nə buydu bir zənginlikdir, nə qədər sərvətdir. Dünyanın ən zəngin insanı Bill Gates-dir. Və mən təsəvvümə gətirə bilmirəm ki, Bill Gates-in xanımı Melinda Gates, hansının ki, bütün dünyada öz xeyriyyəçiliyi ilə tanıyırlar, onların xeyriyyə fondu var, Melinda və Bill Gates xeyriyyə fondu, dünyada bugünə qədər onlar qədər pul xərcləyən olmayıb xeyriyyə məqsədləri ilə. Afrikaya hər il 10 milyardlarla pul xərcləyirlər. Mən təsəvvümə gətirmirəm ki, dünyanın halal yoluna ən zəngin adamın səviyyəsinə yüksəlmiş Bill Gates-in həyat yoldaşı Melinda Gates özünə bu israfçılığı, bu bədxərcliyi rəva görə bilsin. Amma məsələ, sualınızın başqa tərəfi də var. Təbii ki, Cahangir Hacıyev böyük oyunun kiçik oyuncusudur. Yəni, o öz başına olaraq Beynəlxalq Bankdan bu qədər pulu mənimsəyə bilməzdi, bu qədər pulu çıxara bilməzdi. Onunla bağlı söhbət 10 milyonların mənimsənilməsindən gedə bilər. Uzaq başı 100 milyonun, 200 milyonun. Ancaq Cahangir Hacıyev milyardları mənimsəyən insan deyildi və o baxımdan təbii ki, o həm cinayətkardır, o həm cinayət törədib birbaşa, yəni xanım ilə bağlı mən bunu birbaşa deməsəm də artıq Cahangir Hacıyev ilə bağlı bu sübuta yetirilmiş halda özü də o birbaşa özü o banka rəhbəri edib. Ancaq cinayətkar olmaqla yanaşı böyük oyunun kiçik deməli oyunçusudur. Yəni təbii ki o cinayətləri tək törətməyib, kimlərinsə sifarişi ilə, kimlərinsə iştirakı ilə törədib. Təkrar təşəkkür edirəm, vaxt ayırıb suallarınızı cavab verdiniz. Sağ olun dəvətinizə görə. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatının bugünkü qonağı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli idi. Sağ olun, salamat qalın.